Salam əziz izləyicilər və Fikirli kanalının takipçiləri. Bugün sizlərin qarşısında yenə möhtəşəm bir kontentle qarşınızdayım dostlar. Farmlat oyunuyla qarşınızdayım dostlar. Farmlatdan necə tez bir şəkildə su yığmaq olar və bu oyunu tez necə qazanmaq olar dostlar. Bunların haqqında sizlərə məlumat verəcəm dostlar. Başdan qabaq xahiş edirəm kanalımıza abunə olun və bizə dəstək olun ki, belə maraqlı kontentlər sizlərin qarşısında olaq dostlar. Dostlar, çox uzatmadan Temu səhifəmizə daxil olduq. Həmçinin Farmlat oyununu oynamaq istəyənlər açıqlamalar bölməsinə link əlavə etmişəm dostlar. Axtarış yerinə Farmlat yazıram və oyunumuza daxil oluram dostlar. Farmlat haqqında çox videomuz var və Telegram qrupumuzda var. Qoşulmaq istəyən videonun açıqlama bölməsinə biz köməkləşmə qrupumuzu əlavə etmişəm dostlar. Oradan daxil ola bilərsiniz dostlar. Dostlar, Farmlatda necə tez bir şəkildə su yığmaq olar? İlk öncə mənim vəziyyətim bu şəkildədir. Mən açıqcası tez-tez oynamıram. Yəni hər gün oynamıram dostlar. Ara sıra həftədə bir dəfə vaxtım olanda girirəm. Amma yenə də 99.98% yığmışam dostlar bu şəkildə. Dostlar, qabaqcadan deyim, bu oyun həqiqətən çətindir. Yəni nə cəhətdən çətindir? Buradakı suları yığmaq çətindir dostlar. Təzə başlayanlar rahatlıqla 80%-ə kimi rahat gəlir. Daha sonra biraz çətinləşir dostlar. Yəni mən sizə bunu başdan deyim. Əgər başdan oynamaq istəyənlər bunu araşdırsın. Daha sonra oynamağını tövsiyə edirəm dostlar. Və burada necə tez bir şəkildə su yığmaq olar? Bunu sizlərə göstərmək istəyirəm dostlar. İlk öncə burada bildiyiniz ki menyular var. Buna əvvəl Farmlat necə oynamaq olar və su yığmaq olar, hədiyyələri qazanmaq olur. Bunun haqqında video çəkmişik dostlar. Açıqlamalar bölməsində o videonun linkini əlavə etmişəm. Əgər izləməmisinizsə, ilk öncə o videonu izləməyinizi tövsiyə edirəm dostlar. Burada gördüyünüz kimi fərqli bölmələr var və burada hansından istifadə edib daha çox biz su yığa bilərik dostlar. İlk öncə su topla bölməsi var. Bu təzə gəlibdir dostlar. Bundan əvvəlki Farmlat oyunlarında yox idi. Əgər tez bir şəkildə su yığmaq istəyirsinizsə, buradakı tapşırıqları tamamlamanızı tövsiyə edirəm dostlar. Baxın, gördüyünüz kimi burada bu təzə gəlib. Məndə isə bir gün 12 saat vaxtı qalıb. Bu vaxta kimi bunları tamamlamalıyam. İlk öncə burada nə deyir dostlar? Görevləri tamamla və 650-yə qədər su qazan. Deməli, burada məsələ nədir dostlar? Baxın, gördüyünüz kimi mən 480 dənə toplamışam. Buradakı görevləri, yəni buradakı tapşırıqları tamamlayırsınız. Sizin bu, həmən belə deyək də, bu qabağa su yığılır dostlar. Yəni buradakı gördüyü kimi. Bu sular yığıldıqda 650 olduqda bunu sizin balansınıza verir. Misal üçün mən burada birini tamamlamışam. 2 ürünü səbətə eklə. Yəni bunu az dedikdə hər hansısa bir məhsulların 2 ədədini səbətimizə əlavə edirik. Misal üçün, baxın, burada indi açılır. Qeyd edim ki, dostlar, bu suya görə heç bir halda tövsiyə etmirəm ki, buradan məhsul alasınız. Yəni, bəyənmədiyiniz və yaxud da imenini bu su versin, hədiyyə versin deyənə, bu farmlanı qazanacam deyə buradan gəlib alış-veriş etməyinizi tövsiyə edirəm. Həqiqətən də hər hansısa bir məhsulu bəyənmisinizsə, onu alış-veriş edin. Mənim şəxsən tövsiyəm budur. Misal üçün, burada 2 ədəd məhsulu səbətə əlavə edirəm. Baxın, 1 ədəd əlavə elədim. Gəlirəm, 1 ədəd də buradan əlavə məhsul səbətə əlavə edirəm. Hansısa birini seçirəm. Yəni, su qazanmaq üçün edirik dostlar bunu. Baxın, səbətə əlavə etdim və bu ana səhifəyə daxil oluram. Bir dənə yenə səbətimizə baxaq. Baxın, gördüyünüz kimi 2 ədəd məhsulu səbətimə əlavə etdim. Və gördüyünüz kimi bu həmin bu görəvi tamamlamış oldum. Bunu həmən al dedikdə baxın, balansımıza su yüklənir. Baxın, mən oje 2 dənə ədədini dostlar tamamlamışam. 2 ədəd məhsulu tamamlamışam. Yəni buradakı tapşırıqları tamamlamışam. Üstdəki də 20 su ver. Yəni mən burada 8 dənəsini tamamlamışam. Yəni 15 dəfə, hər 20 dəfə suladığınıza görə bu 1 ədəd tamamlanır. Misal üçün mən buna az dedikdə, burada məndə indi tutaq ki 36 ədəd su var və yaxud da 100 ədəd, 200 ədəd, fərqi yoxdur nə qədər su olar. Buradakı sümbülü 20 dəfə suladıqda bunun bir dənəsi tamamlanır dostlar. Yəni bunun, baxın, məndə bir gün vaxtı qalıb, ola bilər sizə təzə açılıb, 1 həftə olur adətən bu. Bunları tamamladıqda 650 su alırsınız. Yəni bunu mütləq şəkildə eləmək lazım dostlar ki, daha tez versin, bunu daha tez toplayaq.
Qeyd edim ki, məndə axırıncıdır dostlar 99.98. Buradakı sümbül dolduqda axırda mənə bu hədiyyələri verəcək. Onun videosu da gələcək dostlar. Kommentlərdə dostlarımız yazır, siz də qazanın və videonu çəkin. Dostlar, onun da videosu gələcək. Hamısını bir sizlərə göstərəcəm dostlar. Bunu da izah etdikdən sonra baxın, burada deməli dostlar, məsələ nədir? Ekranımızı böyüdək. Baxın, ikinci bir su toplamağın variantı da burada dostlar sandıq bölməsi var. Bu sandığı hər zaman aktiv edin. Hər dəfə sizdən 100 dənə sandıq xəritəsini aktiv etmək üçün su tələb edir. Amma 100 dənəsini aktiv etdikdən, indi mən bunu aktiv etmişəm. 100 dənə aktiv etdikdə sizə onsuz da 70 dənəsini birincidən qaytarır dostlar. Hər gün giriş etdikdə 34, 70, 19 baxın, burada hər dəfə sıralanan gedir. 177 ədəd məndə su qalıb. Hardasa 250-300 ədəd su verir dostlar. Yəni 100 dənə xərcləyirsiniz, qarşılığında siz hər gün giriş etdikdə bu su alırsınız, 300 ədəd götürürsünüz dostlar. Baxın, bu şəkildə bunu da tamamladığımıza görə. Daha sonra dostlar, burada hər giriş etdikdə bu gördüyünüz kimi burada itin başında belə sizə sular verir və burada gördüyünüz kimi su dəyirmanı var. Bunun üzərinə bir kere klik etdikdə burada gördüyünüz kimi mənə 9 dənə verdi. Və bunları hər gün toplayırsınız dostlar. Topladıktan sonra burada ən önəmlisi və su verənlərin ən çox önəmlisi olan burada görev bonusu var. Bu hər dəfə olmur dostlar. Arada bir gəlir. Misal üçün mən bunu əgər 3 saat içində, 3 saat 42 dəqiqə içində tamamlamasam, bu ləğv olacaq. Daha sonra təzədən gəlir. Yəni tez-tez gəlir. Bu məntiqi nədir dostlar? Deməli, əgər format oynamayan istifadəçi gətirsəz, 10 ədəd verir sizə. 10 ədəd xal verir. İndi bir dənə ekran açılsın dostlar. Sizlərə göstərim bunu. Aha. Baxın, burada gördüyünüz kimi format oynamayan istifadəçi əgər gətirsəz sizə indi 8-10 ədəd verir. Misal üçün bir davetiyə sana 10 ədəd qazandırır. Əgər 2 ədəd format oynamayan yeni istifadəçi gətirsəz, bunu tamamlamış olursunuz. Hər dəfə 20 dənə də qalır. Misal üçün əgər mövcud istifadəçi yardımlaşma qrupunda bir-birinizə aktiv, əgər limitiniz dolmayıbsa, bir-birinizin dəvətini qəbul etsəz, indi birazdan onu da göstərəcəm, sizə 2 ədəd verir. Bu da ki sınırlıdır dostlar. Misal üçün 5 adətən səhvləmirəmsə 5 ədəd olur. 5 nəfərə kimi dəvət paylaşa bilirsiniz. Bunu topladıqda sizə dostlar 1000 ədəd su verir. Yəni bu çox önəmlidir. 1000 ədəd su sizi xeyli qabağa daşıyır. Yəni bunu eləməyəndə oyun həddindən artıq çox uzanır. Həqiqətən çox yorucudur. Aylarla bunu oynayanlar var. Yəni amma bunları etdikdə ən azından bu prosesi tezləşdirir. Sizin burada hədiyyələr var və yaxud da əlavə kuponlar var. İndi bunu oynayanlar həqiqətən çoxdur. Məndən də bunun haqqında videolar istəyənlər var. Mən də onun üçün çəkməyə qərarına gəldim. Deməli dostlar, burada bunu da tamamladığımıza görə bir ədəd də 7 günlük bulmaca bölməsi var dostlar. Bu nədir? Bu hər dəfə siz hər gün giriş etdikdə, mən indi bunu bugün almışam. Sizdə burada sandıqlar olur, ya 10 dənə su verir. Bunlar birləşdikdə 60 ədəd, 70 ədəd hər gün sizə su verir. Baxın, bunlardan da topladığınız suyu sizin balansınıza keçir bu şəkildə dostlar. Və bunları hər dəfə etdikdə, burada su yığıldıqda, burada zər oyunu oynayırsınız. Zər oyunu isə mənə bunun haqqında bəzən suallar gəlir. Deməli dostlar, bu zər oyununu necə oynayırıq? Bunun haqqında əslində mən danışmışam. Sizin burada sularınız yığıldıqda 1000 ədəd və ya da 800 ədəd, mən belə məsləhət görürəm dostlarım. Ən azı 1000 ədəd suyunuz olduqda bunu oynamağı tövsiyə edirəm. Yəni siz burada bu sümbülü hər dəfə suladıqda bu zər oynama haqqını qazanırsınız. Baxın, gördüyünüz kimi bu zər oynama haqqı hər dəfə yenilənir. 6 gündən bir dostlar bu yenilənir. 6-7 gün olur adətən. Siz hər dəfə suladıqda burada sizə aktiv zərlər verir. Misal üçün 10 dəfə sulayanda bundan 10 dənə, 7 dənə sizə verir və siz bunu aldıqda bunu yığırsınız dostlar. Bu biraz çətindir açıqcası. Bunları yığmaq, amma daha çox suyunuz olsa bunu yığmaq biraz asan olur dostlar. Misal üçün məndə burada 12 saat qalıb. 12 saatdan sonra məsləhət görürəm ki, dostlar, təzə açıldıqda 7 gün vaxt açıldıqda təzə bunu 7 gün qalmışdan başlayın oynamağa, yəni yığmağa.
Baxın bu şəkildə. Əgər hər gün giriş edirsinizsə və ya 2 gündən bir giriş edirsinizsə bu şəkildədir. Yəni bunun su yığmağın yolu budur dostlar. Bir də ki dostlar dəvət bölməsi var. Siz burada dəvət etdikdə əlavə buradakı bidonu doldurmuş olursunuz. Baxın bu su bidonunu dolduranda, xal toplayanda bunu qazandırır sizə. Bunu necə edirsiniz? Burada dəvət bölməsi var. Dəvət bölməsinə girdikdə burada sizdə dəvət bölməsi, arkadaşlarını dəvət et bölməsi var. Bu bağlantını kopyalayırsınız və ya da kodunuzu dostunuza göndərə bilərsiniz. Bizim Telegram qrupumuz var dostlar. Onun linkini açıqlama bölməsinə əlavə etmişəm. Olduqca topluluğumuz böyükdür. Yəni orada insanlar bir-birlərinə linklərini göndərir. Siz də orada linkinizi göndərib, linkinizi hansısa bir orada kimsə sizin linkinizə klikləsə sizə xal gəlir dostlar və ya da ona da xal gəlir. Qarşılıqlı bir-birinizə köməkləşirsiniz bu şəkildə. Amma mənim dediklərim baxın, əsas məsələ budur. Bu da məndən misal üçün bir dənə qalıb, bir gün vaxtı qalıb. Baxın, bunları çalışın toplayın ki 600 ədəd versin. Bu şəkildə daha tez su toplaya bilərsiniz dostlar. Format haqqında deyəcəyim bu qədərdir dostlar. Yəni qeyri-adi bir şey. Burada bir də aktiv bonus var. Bunlar çox su vermir dostlar. Yəni də istəsiniz gəlib ala bilərsiniz, amma çox bir şey vermir. 2 ədəd, 3 ədəd verir. Əsas dostlar burada nədir? Əsas buradakı görəv bonusunu tamamlamanızdır. Bir də ki bu təzə gələn baxın dostlar bu 650-yə qədər su vermək. Adətən bu biraz daha asandır. Nəyə görə? Buradakı yəni heç bir halda dost dəvət etmirsiniz. Yəni bunlar buradakı görevləri tamamlamaq üçün dostunuzu dəvət etmirsiniz. Bu biraz çətindir dostlar. Nəyə alın deyib? Çünki burada biraz dost gətirmək çətin ola bilər sizə. Və buradakı sandığı aktiv etmək. Hər dəfə bitdikdən sonra bu sandığı aktiv edirsiniz ki, sizə hər gün düzənli şəkildə su versin dostlar. Yəni bu şəkildə dostlar. Ümid edirəm ki, burada ağlınıza sual qalmaz. Bunun haqqında əgər sual varsa və ya da nəsə başqa bir variant bilirsinizsə, daha tez su yığmağın açıqlama bölməsinə yazın. Həmçinin qeyd edim ki, mən axırınızdayam dostlar. Bu hədiyyələri aldıqdan sonra videolara çəkəcəm sizə. Proses necə oldu və hədiyyələri necə aldım. Yəni açıqcası bunu bitirməmiş video çəkmək istəmirəm. Format haqqında tez video gəlməyini istəyirsinizsə, format haqqında sıx-sıx videolar gəlməyini istəyirsə və ya da Temunun başqa pulsuz hədiyyə alma videolarını istəyirsinizsə, xahiş edirəm kommentlər bölməsində yazın və siz neçənci səviyyədəsiniz kommentlər bölməsində xahiş edirəm. Yazın ki, biz də sizlərin yorumlarını oxuyaq və sizin vəziyyətinizi görək dostlar. Təqdim etdi Fikirli kanalı.